Bugün dünyada milyonlarla Azərbaycanlı yaşayır. Vətən sevgisi nə qədər yüksək olsa da, xaricdə yaşamaq istəyən həmyerlilərimiz yüzlərlədir. Onların çoxu imkan tapan kimi, öz xəyallarını gerçəkləşdirmək üçün xarici ölkələrə üz tuturlar. Bunların sırasında tanınmış incəsənət nümayəndələri də var. Mediapost bu dəfə xarici köçən məşhurlarımızı sizə təqdim edəcək. Sovet İttifaqından aya bizim kosmik raketimiz göndərilmişdi. Seyirli Xalat filmində Rəşid obrazını canlandıran aktyor Azər Qurbanov 1992-ci ildən ABŞ-ın New Jersey ştatının Short Hills şəhərində yaşayır. Azər Qurbanov orada kiçik bizneslə məşğuldur. Sən anadan gələndə belə sırtıq olubsan, ya ərə gedəndən sonra ağır həyatdan əli üzübsən. 8-ci sinifdən aşdım. Bəxtizi filmindəki Seda obrazı ilə tanınan müğənni aktrisa Firəngiz Rəhimbəyova 1993-cü ildən qızı Raisa ilə birlikdə ABŞ-ın Los Angeles şəhərində məskunlaşıb. O, 1999-cu ildə Amerikalı memar Raymond Anthony ilə ailə həyatı qurub. Aktrisa Natəvan Məmmədova 1997-ci ildən İsraildə yaşayır. Model Günay Musayeva 2007-ci ildən fəaliyyətini Türkiyədə davam etdirir. 2011-ci ildə aktyor Tolga Karela evlənən sənətçi ondan 2016-cı ildə boşanıb. Modelin Cihangir adlı bir oğlu dünyaya gəlib. Günay Musayeva hazırda Türkiyədəki ən mediatik azərbaycanlılardan biridir. Aparıcı Səxavət Nur Amerikaya köçüb. O, bir müddətdir ki, Vaşinqtonda yaşayır. Məlahət Abbasova 1991-ci ildə Türkiyə vətəndaşı ilə ailə qurub. O vaxtdan İstanbulda yaşayır. Onun Uğur və Sude adında iki övladı var. İstanbul Bələdiyyə Teatrının aktrisası və rejissorudur. Türkiyədə yaşayan digər məşhur azərbaycanlı Nəsrin Cavadzadə 11 yaşında ailəsi ilə birlikdə oraya köçüb. Sənətçi qardaş ölkədə bir çox seriallar və filmlərdə rol almaqdadır. 90-cı illərdə ekstravagant imici ilə gündəmdə olan müğənni Rövşən Hicrəti cinsini dəyişərək qadın olub. O, hazırda Niderlandda yaşayır. Adını isə dəyişərək Roşan Alambarcini qoyub. Hazırda ərdə olan müğənni fəaliyyətini Niderlandda davam etdirir. Roşananın əri də Azərbaycanlıdır. Müğənni İradə İbrahimova 2009-cu ildə Türkiyəli iş adamı Ceyhun İzərli ailə həyatı qurub və hazırda Türkiyədə yaşayır. Onun iki övladı var. Keçmiş host qrupunun üzvləri Qaraqan, Elxan Zeynalı və Aid Orxan Zeynalı da Amerikaya köçüb. Aparıcı Rüfət Ağayev bir neçə ildir ki, Amerikada yaşayır. O, informasiya texnologiyaları sahəsində çalışır. Müğənni Ziyafət Yaqubova Avstriyada yaşayır. Onun xarici vətəndaşla ailə həyatı qurduğu bildirilir. Aparıcı Aynur Talıbova Simran adlı bəylə ailə quraraq ABŞ-a köçüb. Hazırda onların bir oğlu var. Türkiyə vətəndaşı Haluklu ailəli olan müğənni Aygün İsmailova Türkiyədə yaşayır. Əməkdar incəsənət xadimi, bəstəkar Cavan Şerquliyev 2005-ci ildən Şimali Kipr Türk Respublikasının Yaxın Şərq Universitetinin Səhnə Sənətləri Fakültəsinin professorudur. Aparıcı Günel Musevi 2009-cu ildə Amerikanın Alabama ştatının Troy şəhərində Troy Universitetində təhsilini davam etdirməyə yollanıb. Hazırda ərdə olan eks-aparıcının bir qızı var. Müğənni Səbinə Əskərova bir neçə ildir ki, Amerikada yaşayır. O, aktrisalıq təhsil almaq üçün ABŞ-a yollanıb. Dəyirman qrupunun üzvü Elmir Məhərrəmov ailəsi ilə birlikdə ABŞ-a köçüb. 2016-cı ildə Green Card proqramına müraciət edən rapper hazırda New Yorkda yaşayır. Aparıcı Elvira İsmailova da Azərbaycandan köçən məşhurlar arasındadır. Bir müddətdir ki, ABŞ-da yaşayan aparıcı yaxın aylarda Türk vətəndaşı ilə evlənib. Əməkdar incəsənət xadimi Cihangir Zeynalov 1995-ci ildən Türkiyədə yaşayır. Qaynananın afəti aktrisa İnan Reguliyeva uzun illərdir Rusiyada yaşayır. Ölkəni tərk etməsini özünə qarşı ögey münasibətlə əlaqələndirən aktrisa bildirir ki, onu bəzi sənədlərə qol çəkməkdən imtina etdiyi üçün səhnədən uzaqlaşdırıblar və bundan sonra Azərbaycanı tərk edib. Sənədçi hazırda Moskvada yaşayır. Yeni Ulduz yarışmasının qalibi müğənni İlhamə Qasımova bir müddət ABŞ-da yaşasa da yenidən Azərbaycana qayıdıb. 2013-cü ildə Eurovision-da Azərbaycana ikincilik gətirən müğənni Fərid Məmmədov da bir neçə ildir ki, ABŞ-da yaşayır. 2016-cı ildən Yar adlı xanımla ailə quran Fərid uzaq Amerikada kuryer işləyir.
olsun sana alkışla insanlardan tabi. Budur bayrak asılı. Bir müddət əvvəl ailəsiylə Fransaya köçən rapper Uran Avropada yaşamağa qərar verib. Müğənni Elariz Məmmədoğlu da Green Card qazanaraq bir dəfəli yabışa köçüb. Eks aparıcı Günel Hümbətova Firuz Soliyev adlı gənclə ailə quraraq Amerikaya köçüb. Onun bu evlilikdən Josefina adlı qızı var.